Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala rasulina Muhammed. Ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum ve rahmetullah. Demeli, keçen dastan birden sual ortaya çıxıb. O sual da bundan ibarətdir ki, deməli, mən keçən dəstə demişdim ki, Quran, sünnə və icma ilə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri ümumiyyətlə kişinin zövcəsi Əhl-i Beytdən sayılır. Həmçinin qeyd eləmişdim ki, fitrətlə və ağılla da bu belədir. Yəni, ağıl, məntiq, dəlalət edir ki, zövcə kişinin Əhl-i Beytindəndir. Və şiə məzhəbi əqli dəlillər üzərində qurulduğuna görə, hansı ki onlar iddia edirlər ki, əqil ədillət-i şəriyyədəndir. Yəni, Quran və sünnə kimi ağıl da şəriyyətdə müstəqil hüccətdir. Əgər onlar bunu iddia edirlərsə, ağlın dində müstəqil hüccət olduğunu, onda biz də deyirik ki, yaxşı, həmin ağıl onda dəlalət edir ki, zövcə kişinin Əhl-i Beytindən sayılır. Bunu demişdim. Və sonra Şiyə məzhəbinin öz kitablarından belə bir hədis qeyd elədim. Ümmü Sələmə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi və möminlərin anası. Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, ya Rasulullah, mən sənin Əhl-i Beytindənəm. Peyğəmbər sallallahu aleyhi və səlləm də deyir ki, bəli, sən mənim Əhl-i Beytimdənsən. Hansı ki bu, Biharul Anvarda 35-ci cild 221-ci səhifədə idi. Və burada sual çıxır ki, əgər əqli cəhətdən ispat olunursa ki, zövcə kişinin Əhl-i Beytindəndir, onda Ümmü Sələmə niyə bu sualı verdi Peyğəmbərə ki, ya Rasulullah, mən sənin Əhl-i Beytindənəm? Yəni, nə ehtiyac var idi? Belə bir sual çıxdı. Yəni, keçən dərsdən. Əslində, bu sualın çox cavabı var. Çox yöndən cavab var. Amma bizə lazım olan həm də dərsin mövzusunu uzatmamaq və yayındırmamaq üçün qısa cavab budur ki, biz baxmalıyıq Ümmü Sələmə radiyallahu anhə bu sualı Peyğəmbər sallallahu aleyhi və səlləmə nə vaxt və niyə görə verdi? O zaman ki, Peyğəmbər sallallahu aleyhi və səlləm əlini Fatiməni, Həsən və Hüseyni öz əbasının altına aldı və sonra Allaha dua elədi ki, ey Allahım, ey Rabbim, bunlar mənim Əhl-i Beytimdir və bunları təmizlə bütün çirkinliklərdən uzaqlaşdır. Onda Ümmü Sələmə soruşdu ki, ya Rasulullah, çünki Ümmü Sələmə orada idi, o hadisəni görənlərdən biri idi. Mən sənin Əhl-i Beytindən deyiləm. Çünki əbanın altına Ümmü Sələməni almamışdı axı. Yəni, Ümmü Sələmənin bu sualı Peyğəmbərə verməsində məqsəd bu idi. Və Peyğəmbər dedi ki, xeyr, sən mənim Əhl-i Beytimdənsən. Necə ki, onların öz kitablarında gəlir. Cild səhifəsini qeyd elədim. Yəni, Ümmü Sələmənin bu sualı verməyinə səbəb oldu. Yoxsa ağıl cəhətdən bu aydındır. Bu səbəbə qorub sual vermişdi. Və Əhlüsünnə vəl cəmaya görə və İslama görə, bəli, Əhsab surəsi 33-cü ayəyə əsasən Peyğəmbərin zövcələri Əhl-i Beytdəndir. Həmçinin Əba hədisinə əsasən Əlinin ailəsi xüsusən həmçinin Əhl-i Beytdəndir. Və Müslimdə gələn, keçən dərsdə qeyd elədiyim iki hədisi əsasən də Cəfərin
Əqilin və Abbasın ailələri və ümumən də Bəni Haşim, Haşim oğulları, Haşim ailələri Əhl-i Beytdəndir. Yəni, xülasə, bütün hədislər qəbul edilir. Bu məsələdə gələn bütün hədislər götürülür. Yoxsa biz kitabın bir hissəsini götürüb, bir hissəsini tərk etsək, Yahudilər mislində olacaq. Bu, keçən dərsdə olan sualın cavabı. Deməli, bugünkü dərs Səqaleyn hədisində olan iki əmanətdən ən böyük haqda olacaq. Yəni, Allahın kitabı Quran. Necə ki, bu Səqaleyn hədisdə qeyd olunan ən birinci və ən böyük əmanətdir. Və çox qəribədir, bu hədisi daima əhl-i sünnətə qarşı dəlil olaraq irəli sürən və cəmaatın fikrini, nəzərini həmişə ikinci əmanətə, yəni əhl-i beytə yönətmək istəyən şiələr daima birinci əmanəti, yəni Quranı unudublar. Yəni onlar bu sual, yəni bu hədisi daima əhl-i sünnətə qarşı dəlil gətirəndə bütün nəzərləri yönədirlər birinci, ikinci əmanətə. Daha kiçik olan əmanətə, yəni əhl-i beytə. Amma birinci və daha böyük olan əmanəti yaddan çıxarıblar, hansı ki Allahın kitabı Quran. Düzdür, burada sual çıxa bilər. Necə bu sualı qum tələbələrindən biri mənə vermişdi. Demişdi ki, sən hardan çıxartdın ki, əhl-i beyt kiçik əmanətdir, Quran böyük əmanət. Birincisi, bu söz çox ağılsız bir sözdür. Hər bir fitrət və hər bir ağıl sahibi olan və ən əsası iman sahibi olan, etiqad sahibi olan hər bir müsəlman mütləq olaraq bilir ki, Allahın dinində Allahın kitabı olan Qurandan böyük əmanət yoxdur. Bu bir. İkincisi də ki, mən ona dedim ki, həmin o sualı verənə, dedim, səncə, Quran əhl-i beytə xidmət edir, yoxsa əhl-i beyt Qurana? Quran əhl-i beyt üçündür, yoxsa əhl-i beyt Quran üçün yaşayır? Dedi, şübhəs ki, əhl-i beyt Qurana xidmət edir. Dedim, bəli, kiçik daima böyüyə xidmətliyər. Necə əhl-i beyt Qurandan daha böyük əmanət ola bilər? Hansı ki, Allahın kəlamıdır və Allahın kəlamından ucada heç nə yoxdur. Hətta Peyğəmbər kəlamı olsa da. Və ona görə, Əhl-i Sünnə və Cəma bu hədisdən danışanda daima ilk öncə birinci əmanətə fikir verib. Yəni, Qurana. Yəni, bugünkü mövzuda budur. Sual budur ki, Qurana sadiq qalan, yəni birinci əmanətə, onunla əməl edən və Allahın kəlamı Qurana düzgün münasibət bəsləyən kimlərdir? Əhl-i sünnə və cəma yoxsa imami, rafisi olan şiələr? Sual budur. Yəni, baxaq görək, Peyğəmbərin bizə əmanət olaraq bıraxdığı bu böyük əmanətə kimlər sahib çıxıb? Ola bilsin bu mövzu, yəni Quran mövzusu bu dərsdən əlavə iki dərs də geçsin və ya üç dərs. Və sonra da Əhl-i Beyt əmanətindən dərslər olacaq silsilə ilə, inşallah. Bu mövzu ilə əlaqəli, yəni Quran əmanəti ilə əlaqəli 5 dənə əsas məsələ var. 5 dənə. Bunlardan birincisi, sən bilməlisən ki, elə Peyğəmbər sallallahu aleyhi və səlləmin sağlığındaykən Quranı yazmaq işi Peyğəmbərin öz tərəfindən onun əsabına tapşırılmışdı. Yəni, demək istədiyim nədir? Peyğəmbər bu böyük əmanəti əsabına tapşırmışdı.
Quranı yazmaq işini. Və Peyğəmbər sallallahu aleyhi ve sellem zamanında da cəmaatın hifzi güclü olduğuna görə yazıdan çox əzbərləmək ön planda idi. Həm hafizələr güclü olduğuna görə, həm də yazı ləvazimatları az olduğuna görə. Və ərəblər üçün bu adi bir məsələ idi. Ərəblər əlfiyələri, yəni 1000 beytlik, 2000 beytdən ibarət şeylərə əzbər bilirdilər. Əzbərləyirdilər. Bu onlar üçün adi bir şeydi. Xüsusən də o dövrdə. Hətta indi də belədir. Qaldı ki o dövrdə. Və əzbərləmək ön planda olduğuna görə Quran Peyğəmbər sallallahu əleyhi və səlləm zamanında tam bir müsəf halında toplanmamışdı. Və Quranı tamına əzbər bilən yüzlərlə sahabələr var idi. Və hər nazil olan ayə də Peyğəmbər sallallahu əleyhi və səlləm nəzarəti altında yazılırdı. Məsələn, Nəsainin 7008-ci nömrəli hədisdə Abu Davud 786, Tirmizi 3086, İmam Əhməd də Musnədində 399 nömrəli hədisdə səhih olaraq Osmanın belə dediyini nəql edirlər. Osman radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə bir ayə nazil olduğu zaman o, vəhi katiblərindən birini çağırar və belə deyərdi. Bu ayələri, nazil olan bu ayələri, filan-filan mövzuların olduğu filan-filan surələrə qoy. Bu ayəni bu surəyə qoy. Bu ayəni bu ayədən sonra qoy. Və s. və ilə axır. Yəni, Peyğəmbərin nəzarəti ilə nazil olan ayələr yazılırdı. Amma Quran tam bir müsəf halında yox idi. Surələr dağınıq şəkildə idi, ayələr. Və beləliklə, Peyğəmbər sallallahu aleyhi və səlləm zamanında dağınıq da olsa, tam kitab halında olmasa da, ümumən Quran yazılı şəkildə mövcud idi. Məsələn, Abu Bakır, Ömər, Osman, Əli, Zübeyr, Ubey ibn Ka'b, Zeyd ibn Sabit, Muhammed ibn Məsləmə və Muaviyyə ibn Əbi Sufyan Quranın katibliyini eləmiş sahabələrdəndir. Hətta Muaviyyə Quranın katibliyini eləmiş sahabələrdəndir. Və bunu kiminsə inkar etməyinə də ehtiyac yoxdur. Çünki inkar olunmaz həqiqətdir və tarix bunun isbatıdır. Kifayət ki, tarix kitablarını səhifələyəsən və salam. İstədiyin tarix, istər əhl-i sünnətə mənsub olan, məxsus olan Tabari və ya İbn Kəsir və ya İbn Əsir olsun, istərsə də şiə yazarları olan Məsudinin, Yaqubinin tarixi olsun. Fərqi yoxdur. Yetər ki, tarixi vərəyləyəsən. Və görəcəksən ki, tarix səhifələrində Muaviyyə radiyallahu anhu, Allah subhanət olundan razı olsun, o sahabə Quranın katiblərindən biridir. Peyğəmbər sallallahu aleyhi və səlləmə əmri ilə. Və bu, böyük neymətdir. Hansı ki, deməli, bu böyük əmanətin hifzində onun da rolu olub. Elhamdülillah. Bu birinci məsələ. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin vəziyyətində bu əmanətin halı bu idi. İkincisi, Abu Bakır radiyallahu anhunun zamanında bu əmanətin vəziyyəti. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdiyi zaman Quran nə vəhi katiblərinin, nə də başqa sahabələrin yanında tam bir kitab halında, tam bir vahid, müshəf halında yox idi. Yazılı nüsxələr
müxtəlif şəxslərdə dağınıq halda idi. Məsələn, bir sura bir sahabədə idi, başqa sura başqa sahabədə idi. Bir suranın yarısı bir sahabədə idi, o suranın davamı ikinci yarısı başqa sahabənin evində idi. Bu cür dağınıq halda idi. Bəli, Quran qəlblərdə, hifslərdə, vərəylərdə, yəni yazı üzərində tam şəkildə olsa da, vahid bir mushaf halında yox idi. Əbu Bakr radiyallahu anhın xilafəti zamanında da hicrətin 12-ci ilində Yəmənə döyüşündə çoxlu sayda Quran hafizləri şəhid olur. Bu hadisə də səbəb olur Ömər radiyallahu anhı gəlir, Əbu Bakr radiyallahu anhıya deyir ki, təklif edir ki, Quran bir mushaf halında toplansın. Və Əbu Bakr da bəzi məşvərətlərdən sonra qərarı alır ki, bu işi, şərəfli işi, Zeyd ibn Sabitə tapşırsın. Çünki Zeyd ibn Sabit həm Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında, sağlığında Qur'anı ən mükəmməl şəkildə bilən sahabələrdən biri idi. Həm Qur'anı tam olaraq mükəmməl əzbərləyən və hətta Peyğəmbərin dilindən təsdiq alan 4 sahabədən biri idi. Hansı ki o 4 sahabələr Ubey ibn Ka'b, Muaz ibn Cəbəl, Abu Zeyd, bir də Zeyd ibn Sabit. Və həm də Zeyd ibn Sabit Qur'anın son katiblərindən biri idi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm son qirayətini ona ərz eləmişdi. Bu səbəbdən Zeyd ibni Sabiti seçir. Və başqa səbəblər də olur. Əsas səbəblər bunlar idi. Və Ömər radiyallahu anhu da cəmaata elan edir ki, kimdə Qurandan nə yazı varsa onu gətirsin. Və Zeyd də deyir ki, mən deyir, Qur'anı xurma yarpaqları üzərindəki, daş üzərindəki yazılardan və əzbər bilən insanların qəlblərindən və hifslərindən topladım. Və Zeyd də, radiyallahu anhu, 3 dənə şərt qoymuşdu. Məşvərətlə 3 şərt qoymuşdu. Birinci şərt o idi ki, kim nə yazı gətirəcəksə, o yazını cəmaat əzbər bilməlidir. Yəni, yazıda olan əzbər bilinməlidir. İkincisi, o Peyğəmbər sallallahu aleyhi və səlləmin hüzurunda yazılmalıdır. Üçüncüsü də bütün bunlar üçün 2 dənə şahid. Və bu cür məsuliyyətli işə girişdi. Və Zeyd də, radiyallahu anhu, Allahın kitabını əzbər bildiyi halda ona həvali olan bu məsuliyyətli işə bu cür ciddi yanaşmışdı. Hansı ki, əzbər bilirdi Qurana. Və ona birlikdə neçə sahabə? Məsələn, Zeyd ibn Sabit kimi, Ubey ibn Ka'b kimi, Əli kimi, Ömər kimi, İbn Abbas və İbn Məsud kimi Qur'anı mükəmməl bilən hələm-ələm sahabə tapılmazdı. Xüsusən adlarını çəkildiyim sahabələr seçilirdilər. Məsələn, İbn Məsud, Ubey ibn Ka'b, həmçinin Zeyd ibn Sabit. Hətta Quran təfsirində seçilmiş və məşhur olan sahabələrdir. Kifayətdir ki, istər şiə, istər sünni. Quran təfsir kitablarını açasınız, hər səhifədə İbn Abbasın, hər səhifədə İbn Məsudun adına rast gələcəksiniz. Buna baxmayaraq, Zeyd, radiyallahu anhu, bu cür ağır şərtlər qoydu, məsuliyyətə görə. Və bir ilə
bir ilə yaxın bir müddətdə Quran toplandı və iş tamamlandı. Və sonra Zeyd bu Quranı təhvil verir Abbakra. Və bu müshaf da vəfat edincəyə qədər Abbakrın evində qalır, yanında. Daha sonra da Ömərin. Ömər vəfat edəndən sonra da qızı Həfsənin yanında qalır. Və üçüncüsü Osman radiyallahu anhunun zamanında Quranın yazılması işidir. Bu hadisə də hicrətin 25-ci ilində baş verir. Belə ki, müsəlmanlar Huzeyfi ibn Yəmənin başçılığı ilə Ermənistana, Azərbaycana, bu Qafqaz tərəfə cihada çıxırlar fəth eləməyə. Və bu döyüşdə Şam cəmatı ilə Küfə cəmatı bir yerdə olur. Həmin vaxt Huzeyfə görür ki, bu iki bölgənin əhalisi Quranın bəzi kəlmələrinin oxunuşu barəsində ixtilafa düşür. Çünki Küfə xalqı Abdullah ibn Məsudun qirayəti ilə oxuyurdu. Şam əhalisi isə Ubey ibn Ka'bin qirayəti ilə. Bu qirayətlər məsələsini yəni qabaqda başa salacağım. Bu nə deməkdir? Çünki Quranın birdən çox qirayəti var. Və bu ixtilaf Huzeyfəni qorxudur. Və düşünür ki, Allahın kəlamı barədə əvvəlki ümmətlərin başına gələn bəla bu ümmətin başına gələr. Və Mədinəyə Osman radiyallahu anhunun yanına xəbər göndərir. Deyir ki, bu məsələni tez həll elə. Və Osman da Ömərin qızı Hafsa radiyallahu anhaya xəbər göndərir ki, əlindəki müsafi bizə göndər, biz də onu çoxalıb sənə qaytaraq. Və sonra Osman radiyallahu anhu bu müsafi çoxaltmaq üçün yenə də sahabə Zeyd ibn Sabiti, çünki o sağ idi, onu seçir, Abdullah ibn Zübeyri seçir, Sa'd ibn Əl-Əsı seçir və Abdurrahman ibn Əl-Haris ibn Hişamı seçir. Və sonra Quranı, yəni Osman əmrləyir, Quran Qureyşi ləhcəsində yazılır. Bir müshaf halında və sahabələrin əlində olan başqa nüsxələri yandırmağa əmr eləyir. Başqa nüsxələr də nə idi? Məsələn, İbn Məsudun Quranı var idi, İbn Abbasın, Əlinin, Ubey ibn Ka'bın və s. Və o Quranlarda da bəzi qirayət müxtəlifliklər var idi. Və müshəfin kənarında sahabənin ayənin şərhi ilə əlaqəli bəzi təfsirləri var idi. Və bəzən olurdu ki, onu oxuyan elə zənn eləyirdi ki, o sahabənin əlavə qeyd elədiyi təfsir xarakterli yazı da ayədəndir, Quran tərkib hissəsindəndir. Və bu sonra problemlər yaradırdı. Və bunların misalları çoxdur. Buxarıda da var, Müslimdə də. Və ona görə bu ixtilafı aradan qaldırmaq üçün Osman əmr eləyir ki, Quran bir müshəf halında yazılsın və başqa Quran nüsxələrini yandırmağa əmr eləyir. Məsələn, Buxarda 4987-ci hədisə baxa bilərsiniz. Məsələn, bəziləri Osman radiyallahu anhıya ləkə yaxmaq istəyirlər ki, o niyə başqa nüsxələri yandırdı? Şübhəs ki, Osman bunu özünə eləməmişdi. Hətta Əli radiyallahu anhı deyir ki, and olsun Allaha ki, Osman müshəflərə nə etdisə,
bizim məsləhətimizle etdi. Ne etdisə bizim məsləhətimizle etdi. Deyir ki, Əli, Osman bizə dedi ki, mən insanları bir mushaf ətrafında toplamağı məqsədə uyğun bilirəm. Biz de ona dedik ki, vallahi sənin bu fikrin doğrudur. Və bu fikrində biz sənə birlikdəyik. Necə ki bunu İbn Əbi Dünya Kitabul Məsahifdə 22-ci sayfədə nəql edir. Həmçinin Mus'ab İbn Sa'd da deyir ki, Osman radiyallahu anhu sahabələrin əlində olan digər mushafləri yandırmaq istəyəndə hər kəs bu işi bəyəndi və sahabələrdən heç kəs bu işə müxalif olmadı. Yenə də bunu İbn Əbi Dünya Kitabul Məsahifdə səhifə 16-da nəql edir. Yəni bu Osmanın rəyi ilə yox, sahabələrin icması ilə olan bir iş idi. Yaxşı. Burada sual çıxa bilər. Məsələn, dinləyən deyə bilər ki, bu şeylər niyə danışırsan? Niyə qeyd edirsən bunları? Bunları danışmağımın əsas səbəbi budur ki, sən, ey müsəlman qardaş, bütün bunları tarix kitablarından oxuyandan və bütün bunları eşidəndən və biləndən sonra onda sənə bir sual verirlər. Yaxşı, Allah Subhanahu Teala Qur'anı kimlərin əli ilə qordu? Biz demirik, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə iki əmanət bıraxdı. Hansı ki o iki əmanətin ən əzəmətlisi Qur'andır. Və ondan şərəfli və ondan kərim bir əmanət tapa bilməzsən yer üzərində. Yaxşı, o əmanəti Allah kimlərin əli ilə qordu? Rafislərin əli ilə? Yoxsa rafislərin nifrət elədikləri, söydikləri sahabələrin əli ilə? Sual budur. Ona görə Səqələyin hədisini Əhl-i Sünnəyə qarşı dəlil gətirmək istəyən bir rafisi ilk öncə özü bu suala cavab verməlidir. Bu bir, məsələn birinci tərəfi. Və məsələn ikinci tərəfi və ən önəmlisi budur ki, yaxşı, şiələr deyir ki, iddia edirlər ki, Osman radiyallahu anhudan qabaq və Abu Bakırdan qabaq ən birinci Qur'anı mushaf halına salıb yazan Əli olub. Yaxşı, yaxşı. Fərz edin ki, bu iddianı qəbul etdik. Sonra, hanı o mushaf? Hardadır o Qur'an? Cavab budur ki, Mehdi'də. Yaxşı, Mehdi hardadır? Qeybdə. O deməkdir ki, sıfır üstəqəl sıfır, bərabərdir sıfır. Heç nə yoxdur ortada. Boş iddia, ispat olmayan. Bu bir. Və bir də bu hədislə əlaqəli, yəni Səqələyin hədisinə əlaqəli, Quran əmanəti ilə əlaqəli bilinməsi vacib olan məsələlərdən biri budur ki, Quranın 10 dənə qirayəti var. Və bu qirayətlər hansı ki bunlardan 7-si əsas qirayətdir, 3-ü də köməkçi qirayətlərdir. Bu 10 qirayət də mutavatirdir. Və əslində 10 qirayət deyil, 20 qirayətdir. Çünki bu 10 Quran qarisinin də hərəsindən 2 yol ilə, yəni 2 tələbə tərəfindən onların qirayətləri nəql olunub. Ümumən 20 qirayətdir.
səhih və möhtəbər olan. Və Quran qirayəti nədir? Çünki biz bilirik ki, əvvəl Quran yazılanda Qurana hərəkələr qoyulmazdı. Hansı ki, indi biz Quran müsəhflərində görürük, şəddə, cəzim, fəthə, dammə, kəsrə. Bu işarələr yox idi. Və bu işarələr olmadığına görə, Quran bir müsəhf olsa da, müxtəlif qirayətlərdə oxuna bilirdi. Və bu qirayətlərin hamısı da Peyğəmbər sallallahu aleyhi və səlləm tərəfindən sahabələrə öyrədilmişdi. Məsələn, misal deyək, məsələn, bir qirayətdə gəlir ki, İxlas surəsi, Bismillahirrahmanirrahim, Qul huvallahu əhəd, Allahu samad, Ləm yəlid və ləm yulad, وَلَمْ يَكُلْ لَهُ كُفُوًا اَحَدٍ Amma başqa bir qirayətdə gəlir ki, وَلَمْ يَكُلْ لَهُ كُفُوًا اَحَدٍ Və ya başqa bir qirayətdə İxlas surəsi 5 ayədən ibarətdir. Məsələn, Bismillahirrahmanirrahim, قُلْ هُوَ اللَّهُ اَحَدٍ اللَّهُ الصَّمَدٍ لَمْ يَلِدْ وَلَمْ يُولَدْ وَلَمْ يَكُلْ لَهُ كُفُوًا اَحَدٍ Ləm yəlid ayrı bir ayədir, وَلَمْ يُولَد ayrı bir ayə. Və məsələn, Fatihədə bəzi qirayətlərdə Məliki yəvmiddin mim uzanır hərf mədilə. Bəzi qirayətlərdə Məliki yəvmiddin uzanmaz. Və məsələn, Asr surəsi bəzi qirayətlərdə ayələrin bölgüsü belədir. Vəl asr innəl insana ləfi xusr illəl-ləzinə əmənu və amilussalihəti və təvasav bil haqqi və təvasav bis sabr. Amma bəzi qirayətlərdə, məsələn, varış qirayətində ayələrin bölgüsü belədir. وَالْعَصْرِ اِنَّ الْاِنْسَانَ لَف۪ي خُسُرُ اِلَّا الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ وَتَوَاسَوْا بِالْحَقِّ وَتَوَاسَوْا بِالصَّبْرِ Yani heç bir kelime değişikliği yoktur. Bunlar qirayetlerdir. Ve bu cür Kur'an'ın 10 qirayeti var. Hansı ki o 10 qirayet hərəsi de İki hissədən, yəni iki növ götürsək, iki tələbənin nəqli ilə götürsək, 20 qirayət edir. Və bugün yer üzərində olan milyonlarla müsəlman, məsəbindən asılı olmayaraq, hamısı Quranı bu 10 qirayətlə oxuyur. Və bu 10 qirayətin 10-u ilə da Quran çap olunub və olunur da. Bəziləri Asim qirayətində oxuyur, bəziləri Başqa qirayətdə oxuyur və s. Və bu qirayət formaları ki var, bütün bu qirayət formaları Peyğəmbər sallallahu aleyhi və səlləmin birbaşa özü tərəfindən sahabələrə öyrədilib. Və bu 10 qarı ki var, adlarını indi sadalayacağım. Məsələn, Nafidi, İmam Nafi, Mədinəli və Məkkəli, Abdullah ibn Kəsir, Bəsrəli, Abu Amr, həmçinin Şamlı, Abdullah ibn Amr, həmçinin Kufəli İmam Asim, həmçinin Kufəli Həmzə ibn Həbib Əz-Zəyyat, həmçinin Kufəli Əli ibn Həmzə, Əl-Kisai, Və Mədinəli Əbu Cafər, Bəsrəli İmam Yaqub İbn İshaq və Bağdatlı Qari İmam Xələf İbn Şam. Bu 10 dənə qari. Və bu 10 qari Quran qirayətini mütəvatir, yəni çox saylı sənəd ilə ravilərdən Onlar da başqa ravilərdən və onlar da Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrindən
Və onlar da Peyğəmbər sallallahu aleyhi və səlləmdən öyrəniblər. Və bu qeyd eləməkdə məqsədim nədir? Məqsəd odur ki, bu 10 qarının hamısı əhl-i sünnətdəndir. Yəni, adlarını sadaladığım bu 10 qari adlarını sadaladığım bu 10 qari və bu 10 qarının raviləri hamısı əhl-i sünnə və cəmaatdandır. Deməli, Quranın oxunuş qaydalarını Peyğəmbərin əshabından nəql edən və Quranı istər qirayət olaraq, istər yazılı olaraq bizə nəql edən əhlüsünnə vəl cəmadır. Və bu ravilərin içərisində bir dənə də şiə ravisinə rast gəlmək olmur. Bəs onda sual çıxır ki, harda qaldı sizin bu böyük amanətə, Qurana olan xidmətləriniz? Axı, Quran Peyğəmbər sallallahu aleyhi və səlləm bizə tərk edib getdiyən böyük əmanətdir. Və bu əmanəti sahib çıxan da əhlüsünə vəl cəmadır. Hansı ki, qirayət olaraq, yazılı olaraq əhlüsünə vəl cəmadır Quranı qoruyub və bizə çatdırıb. Və onda harda qaldı Səqələyin hədisinə tabiçilik? Onda haradadır əhl-i beyt imamlarından nəql etdiyiniz Quran? Və sual budur ki, nə üçün Zürarə ibn Əyun, Cabir Əl-Cafi və Əbu Basır kimi raviləriniz İmam Cəfərdən, İmam Muhammed Baqirdən minlərlə hədis rəvayət etdikləri halda ondan və digərlərindən Quranın qirayətini nəql etməyiblər. Nə üçün əlinizdə əhl-i beytdən əhl-i beyt vasitəsilə nəql olan bir Quran qirayətiniz yoxdur? Məsələn, İmam Cəfər radiyallahu anhunun vasitəsilə Quran qirayətini nəql edən qari Həmzə Əz-Zəyyatdır. Yəni, Həmzə Əz-Zəyyat rəhməhullah, bu qari İmam Cəfərin vasitəsilə Quran qirayəti nəql edən qarilərdən biridir. Maraqlıdır bu qari ki var, Həmzə Əz-Zəyyat, hansı ki İmam Cəfərdən onun vasitəsilə Quran qirayəti nəql edib. Bu qari də əhlüsünə vəl cəmadandır. Yəni, əhl-i beytdən olan Cəfəri Sadiqin vasitəsilə Quran qirayətini nəql edən də əhlüsünnədir. Bəs hanısın ondan nəql edəcəyibiz Quran? Məsələn, bunun üçün İbnül Cəzərinin Ən-Nəşru fil qiraətil əşəra kitabına baxa bilərsiniz. Məşhur kitabdır. 10 qiraət barədə. Birinci cild 133-cü səhifə. Onda haradadır? Cəfər radiyallahu anhunun dırnaq arası şiə raviləri. Yəni, bütün bunları bilən bilir ki, şiələrin Quran üçün nə Peyğəmbər sallallahu aleyhi və səlləmdən, nə də onun əhl-i beytindən nəql edəcəklər bir sənəd daha yoxdur. Bu gün də yer üzərində yaşayan bütün şiələr Quranı bu 10 qirayətin vasitəsi ilə oxuyurlar. Nəticə nədir? Deməli, şiələr özləri Peyğəmbərin bu böyük əmanəti olan Quran məsələsində əhl-i sünnətə möhtacdırlar. Şiələr özləri Quranı əhl-i sünnətin vasitəsi ilə alıblar. Bəs onda hanı iddia edirsiniz ki, din əhl-i beytdən götürülməlidir? Çünki rafislər iddia edir ki, din yalnız əhl-i beytdən götürürlər. Yaxşı razılaşdıq. Din deyəndə nəyi nəzərdə tutursan? Quran və sünnədən başqa. Heç nəyi. Din deyəndə Quran və sünnə nəzərdə tutulur. Yaxşı, din əhl-i beytdən götürülməlidir. Din. Məsələn, Quran. Gətir əhl-i beytdən bir Quran. Gətir. Yoxdur. Onda niyə iddia edirsən boş-boşuna? Bu məzhəbdə yalnız iddia var. İspat olmayan iddialar.
biraz avam cemaat üçün güllü bəzəyli görünən iddialar qutardı. Başka hepsinde yoxdur. Deyirsən, kim yazdı Quranı? Əli. Hardadır? Mehdi'də. O hardadır? Qeyb'də. Daha ne oldu? Ortada heç olmayandan sonra ne oldu? Gözdə ki, gözdə. Və çox maraqlı məsələ də budur ki, hər bir halda Qur'anı bizə nəql edən sahabələrdir. Yəni bu 10 qirayət ki var, sahabələr tərəfindən bizə nəql olub. Yəni bu 10 qirayət, yəni xülasə Qur'an bizə 13 dənə sahabədən nəql olub. Yəni Qur'anı bizə çatdıran 13 sahabədir. Kimlərdir? Ömər bin Xattab, Osman, Ali bin Abi Talib, Zeyd bin Sabit, Ubey bin Ka'b, Abdullah ibn Abbas, Abdullah ibn Mes'ud, Abdullah ibn Ayyash, Abdullah ibn Es-Sa'ib, Ebu Musa el-Eş'ari, Ebu Darda, Hüseyin ibn Ali ve Ebu Hureyre. Ebu Hureyre radiyallahu anhu Kur'an'ın qirayətini nəql edən sahabelerden biridir. Necə olur sən Ebu Hureyre'nin nəql etdiyi Kur'an qirayətini qəbul edir, namazda oxuyursan, onun nəql etdiyi hədisi rədd edirsən. Hanı adillik və insaf? Necə olur Ömər'i söyürsən və Osman'ı? Ömər ibn Xattab'ın, Osman radiyallahu anhunun nəql etdiyi Kur'an qirayətini namazında oxuyursan. Çünki dünyada ən məşhur olan Asim qirayəti ki var, o elə 4 sahabədən nəql olub, onlardan da biri Osmandır. Hansı ki, bütün İran Asim qirayəti ilə oxuyur Qur'anı. Hansı ki, o qirayəti nəql edən sahabələrdən biri də Osmandır. Sən Qur'an barəsində dinin təməlində sahabələrə möhtəcsən. Necə onları söyürsən? Amma burada bir məsələ var. Məsələn, biri deyə bilər ki, Qur'anı nəql edən bu 13 nəfər ki var, sahabə, onlardan biri Əlidir. Biri də Hüseyin. Bəli, Əhl-i Beytdən gəldi ki, Qur'an. Biz bilirik. Məsələ onda deyil ki, Əlidən və ya Hüseyindən bizə Qur'an qirayəti çatmayıb. Məsələ ondadır ki, Əlidən və Hüseyindən bu Qur'anın qirayətini nəql edən əhlüsünnə ravilərdir, əhlüsünnə qariləri. Bu özü dəlildir ki, əhl-i beytə tabi olan əhlüsünnə vəl cəmadır. Necə olur? Əhlüsünnə əhl-i beytdən 3 nəfərdən Əlidən, Hüseyin ibn Əlidən və Abdullah ibn Abbasdan Qur'an qirayəti nəql edə bilir. Amma siz Əhl-i Beytdən bir nəfərdən də Quran qirayəti nəql edə bilmirsiniz. Niyə? Şiyələrin Quran qirayəti ilə əlaqəli bir dənə deyə biləcəkləri məsələ var. Və ya bir dənə şübhələri. Və ya uzaqbaşı bir dənə iddiaları. Məsələn, bəzi şiyə müəllifləri iddia eləyiblər ki, bu 10 qaridən biri İmam Asim ki var, küfəli. O İmam Asim və Asimin tələbəsi, hansı ki İmam Asimdən Quran qirayətini nəql edən tələbələrindən biri İmam Hafs şiyə olub. Belə bir iddia irəli sürürlər. Bu iddiaya bir neçə yöndən cavab vermiyorlar. Birincisi budur ki, yəni onlar bu iddianı niyə irəli sürdülər? Niyə dedilər ki, bu 10 qaridən biri, yəni İmam Asim və onun tələbəsi Hafs şiyə olub? Birincisi, onlar, yəni şiyələr, Əhl-i Beyt imamlarından Quran üçün bir dənə də olsa şiyə ravilərindən ibarət
sənədin mövcudluğunu ispat etməkdən aciz qaldıqlarına görə belə bir yalan iddianı irəli sürməyə başladılar. Çünki Asim, İmam Asim, onun rəvayət elədiyi Quran qiraəti 4 sahabədən gəlir. Osman da onlardan biridir, Əli də. Və iddia eləyiblər ki, Asim şiədir. Şiə olub. Həm də İmam Asim kıfəli olduğuna görə elə zənn ediblər ki, İmam Asim şiədir. Ona görə biz deyirik ki, əgər İmam Asimin özünün və ya onun tələbəsi Hafsın və ya İmam Asimin qirayətinin, ravilərinin küfəli şiyələr olduğunu iddia edirsinizsə, birincisi bu iddianızı açıq dəlillərlə ispatlamalısınız. Əgər Əhlüsünnə və Cəmanın rical kitabları ilə, yəni ravilərin həyatından bəhs edən rical kitabları ilə bunu ispatlaya bilirsinizsə, ispatlayın. İspatlaya bilmirsinizsə, heç olmasa bu iddialarınızı öz rical kitablarınızla ispatlayın. Yəni, ortaya bir iddia atmışsınız. Demişsiniz ki, yox, İmam Asim küfəli şiə olub. Hansı ki, Əlidən Quran qirayətini nəql edən olub. Və onun tələbəsi Hafs və onun qirayətinin raviləri küfəli şiələr olub. İddia. Biz də deyirik ki, bu iddianı ispatla. Ya Əhlüsünnə rical kitablarından gəl göstər. Göstər ki, İmam Asim, onun tələbəsi və onun qirayətinin raviləri küfəli şiələr olublar. Bunu ispatlaya bilməyəcəksən. Onda biz sənə icazə veririk. Ged öz rical kitablarını aç və bax. Öz rical kitablarınla bunu ispatla. Heç o da bacara bilməyəcəksən. Çünki öz rical kitablarında belə bir şey tapa bilməyəcəksən. Bu açıq aydındır. Məsələn, rical kitablarından, yəni şiə məzhəbinin rical kitablarından, istəyirsən Kəşinin ricalına bax. İstəyirsən Hillinin ricalına bax. Və ya Nəcaşinin, İbni Davudun, Bərqinin, Xəqaninin. Təsəvvürləyin, bu adlarını çəkdiyim alimlər şiə məzhəbinin ən güclü, ən əsas, ən qədim və ən dəyərli və ən mötəbər rical kitablarıdır. O kitabların müəllifləri. Heç həmin kitablarda Hafs ibn Süleyman ki var, İmam Asimin tələbəsi iddia eləyirlər ki, o şiə olub, heç onun tərcümə halına rast gələ bilməzsən. Heç tərcümə halına rast gələ bilməzsən. Yalnız və yalnız şiə ricallarında, şiə alimlərindən Tusi. Öz ricalında, yəni ricalı Tusi də, Hafs ibn Süleyman tərcümə halına yer verib. Və buna diqqətli olun. Yalnız və yalnız, yəni onlarla rical kitablarından, yalnız və yalnız Tusi, şiə alimi Tusi, öz ricalında Hafs ibn Süleymanın tərcümə halına yer verib. Və bir dənə şeyi qeyd eləyib. Qeyd eləyib ki, Hafs ibn Süleyman İmam Cafərin tələbələrindən olub. Məsələn, Rical-ı Tusidə səhifə 189-da bunu deyir. Ancaq onun şiyə, yaxud etibarlı, yaxud yalancı ravi olduğunu qeyd eləməyib. Çünki bir ravinin şiyənin rical kitabında olması onun şiyə olması demək deyil. Rical kitablarında, şiyə məzhəbinin rical kitablarında doludur əhlüsünnə raviləri. Nə olsun? Və əhlüsünnə rical kitablarında doludur şiyə raviləri. Məsələn, istədiyin əhlüsünnənin rical kitabını aç, nə qədər şiyə ravilərinə rast gələcəksən? Məsələn, alim deyir ki, bəli, bu ravi
Məsələn, İmam Tirmizinin hədis nəql etdiyi ravilərdən biridir. Amma şiədir, küfəli, yalancıdır, hədis uydurandır və s. və ilə axır. Yəni, bir ravinin, şiə bir ravinin əhlüsünlə kitabında olması və əhlüsünlə bir ravinin şiə kitabında olması bu adi bir məsələdir. Məsələn, nə qədər şiə kitablarında var ki, deyir, filan ravi İmam Cafərin tələbələrindən olub. Amma əhlüsünlə olur. Və ya filan ravi Cafərin tələbələrindən olub, amma yalancı olur. Filan ravi Cafərin tələbələrindən olub, amma münafiq olub. Açıq aydın, özləri yazırlar. Yəni, kifayətdir ki, şiənin rical kitablarına baxacaq. Və məsələn, Zürarə İbn Əyun Muhammed Baqirdən, Cafer Sadiqdən 2000-dən artıq hədis nəql edib, şiənin rical kitablarında Cafer Sadiq onu lənət deyir. Və s. və ilə axır. Həmçinin şiə alimlərindən Ayətullah Əl-Tustəri var. O da Qamusur Rical'dan öz kitablarındadır. Qamusur Rical 3-cü cild 582-ci səhifədə o da Hafs ibn Süleyman tərcümə halına yer verib, ancaq onun şiə rafisi olduğunu ispat eləyə bilməyib. Yəni, Hafs ibn Süleyman fərz eləyir ki, Cafer Sadiqin tələbələrindən olur. Lap əla, Cafer Sadiq onun əhlüsünün əval cəmadan idi, onun bütün tələbələri də əhlüsünün əval cəmadı idi. Burada nə problem var ki? Yəni, bir sual veririk ki, Hafs ibn Süleymanın və ya İmam Asimin, fərq etməz, İmam Cafərin tələbələrindən olması onun şiə olmasının ispatıdır ya yox? Cavab odur ki, yox. Çünki şiə alimlərinin özlərinin də dediyi kimi, məsələ İmam Cafərin, İmam Muhammed Baqirin və İmam Zeynul Abidinin və Musayi Kazım, Ali Rıza və s. Onların tələbələrinin içərisində nəinki əhlüsünlə raviləri, hətta əhli beytin düşməni olan nasiblər belə olub. Məsələn, yenə də həmin o Ayətullah Əl-Tustərinin rical kitabına baxa bilərsiniz. 1-ci cild, 180-ci səhifə. Orada şiə müəllifi özü deyir ki, Əhməd İbni Əl-Xasib adlı ravi İmam Əl-Hədinin əsabından olub. Əhməd İbni Əl-Xasib İmam Əl-Hədinin əsabından olub. Amma münafiq olub. Əhl-i beyt düşməni nasibi olub. Öz kitablarında gəlir. Tustərinin ricalında 1-ci cild, 180-ci səhifə. Yəni, bir ravi ola bilər filan bir imamın və filan bir alimin tələbəsi olsun. Amma bu onu şiə olduğunu ispat eləməz. Yəni, bu iddia çürük iddiadan başqa bir şey deyil. Boş bir iddiadır və heç bir mənası yoxdur bu iddianın, heç bir dəyəri yoxdur. Və son olaraq, bu dərsdə son olaraq, bir belə sual ortaya çıxa bilər. Qur'anı Əbu Bəkr radiyallahu anhu cəm etdiyi və onu Osman çoxaltdığı və Qur'anın qirayətini əhlüsünnət qariləri nəql etdiyi halda necə olur ki, şiələr bu Qur'an qəbul edirlər? Yəni, sən ey şiə, Əbu Bəkri söyürsən, Osmana tən edirsən və əhlüsünnəni zəlalətdə bilirsən. Bəs necə olur ki, Əbu Bəkrin əmri ilə yazılan, Osmanın çoxaltdığı və əhlüsünnə və cəma vasitəsi ilə nəql olan, bizə çatdırılan Qur'anı qəbul edirsən? Necə olur bu?
Yəni necə olur ki nəql edəni qəbul etmədiyin halda nəql olunanı qəbul edirsən? Quran oxunuş şəklini rəvayət edən və beləcə Quranı bizə çatdıran Əhl-i sünnətin bu imamları ki var, raviləri, qariləri. O cümlədən də həmin bu ravilər Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərini bizə çatdırıblar. Yəni, Quranın bu 20 qirayəti ki var, bu qirayəti bizə çatdıran bu Əhl-i sünnə qariləri, raviləri ki var, onlar həm də Əhl-i sünnətin hədis kitablarının ravilərdir. Yəni onlar Peyğəmbərdən Quran qirayəti nəql etdikləri kimi Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərini də bizə nəql ediblər. Bəs necə olur ki onların nəql etdikləri Quran qirayətini qəbul edir, nəql etdikləri hədisləri rədd edirsiniz? Hansı ki həmin hədislərin hamısı Əhl-i sünnənin hədis kitablarında mövcuddur. Yəni bu necə adillikdir? Yəni, demək istədiyimiz nədir? Demək istədiyim budur ki, onlar Əhl-i sünnə tərəfindən və sahabələr tərəfdən nəql olan Qur'anı qəbul edirlər. Ancaq yenə onların özləri tərəfindən nəql olan sünnəti rədd edirlər. Necə olur bu? Bütün bu sualların cavabı tapılmalıdır. Və bunu dinləyən hər kəs adil olsun və insafla davransın və oturub fikirləşsin. Vallahi bu sualların cavabı onu aparıb haqqa çıxardacaq, inşallah. Yaxşı, suallar verdik. Dedik ki, bəs necə olur ki, Quran Əhl-i sünnə Ravilər vasitəsilə nəql olunub, Qur'anı qoruyub bizə çatdıran sahabələrdir. Bəs necə olur şeylər bunları qəbul edirlər? Necə olur? Bütün bu sualların cavabında biz deyirik. Elə bu səbəblərə görə yüzlərlə şiə məzhəbinin ən mötəbər və ən dəyərli alimləri elə bu səbəbə görə İddia ediblər ki, bəli, bugün əlimizdə olan Qur'an Muhammed sallallahu aleyhi ve sellemə nazil olmuş həqiqi Qur'an deyil. Yəni, Qur'an sahabələr tərəfdən və Qur'anı bizə nəql edən ravilər tərəfindən təhrif olunub. Və hətta Qur'anın təhrifini ispat eləməkdən ötürü şiə müəllifləri xüsusi kitablar belə yazıblar. Və bu mövzu, yəni Qur'anın təhrifi mövzusu ki var, bu mövzunu bugün danışmayacam. Çünki geniş bir mövzudur və bu mövzu inşallah ola bilsin iki dərsə keçildi. İki dərs ilə. Çünki həm geniş mövzudur və həm də önəmli mövzudur. Önəmli mövzudur ona görə ki, Səqələyin hədisini Bizə dəlil gətirirsən fikrimizi Əhl-i Beytə yönətmək üçün, hansı ki onları bizdən çox sevən yoxdur. Ancaq ondan da böyük əmanət olan Qur'anın təhrifinə etiqad edən şiə müəlliflərini rədd etmirsən, qəbul edirsən. Necə olur bu? Və belə deyim, necə olur ki, Kiçik əmanəti, yəni Əhl-i Beyti qəbul etməyəni kafir görürsən, onun üçün heç bir üzr qəbul etmirsən, ondan da böyük olan Qur'anı rədd edən və onun tərifinə etiqad edən alimlər üçün üzr axtarırsan, onlarda heç bir problem görmürsən. Onları rədd etmirsən, qəbul edirsən. Necə olur bu? Və inşallah bu mövzu ola bilsin bir
və ola bilsin iki dənə dərsdə ətraflı inşallah şərh olunacaq. Doğrusunu Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.